Növbə gəlib çatdı 23 milli məhəbbətə. Hansı ki, arxa fonda gördüyünüz, bax, bu xanım ərə gedib. Amma ərə getməmişdən əvvəl tanış olduğu şəxsə 23 min dollar pul verib. Və tanışlığı da qəribə olub. Evinə çağırdığı ustaya aşiq olub, ona ərə gedib və etibar edib. Əvvəlcə pul verib. İndi nə pul var, nə də kişi. Usta çağırdı, gəldi evə. Yaxşı imkanım var idi. Gəldi, gördü evə, baxdı, mənim özümə baxdı. Deyirdi, mən subayam, nə bilim, nə. Mən də qulaq asırdım sadəcə ona. Evlənməkdən danışırdı ki, evlənmək istəyirəm sizin kimi xanımla. Görəm, təmizkarsız, ürəyiniz təmizdir. Evinə çağırdığı usta bir müddət sonra Sumqayıt şəhər sakini Xoşgül Allahverdiyevaya evlilik təklif edib. Qadın iş vaxtlar buna etiraz etsə də, sonradan razılaşıb. Anası gil gəldi, dedi ki, görüşdü mənə, anası iri qızı idi. Gəldilər bizə, deyik, bəs elçiliyə gəlmişəm. Gəlmişəm, yəni tutuldum, qaldım. Bir az da olsa istəyim var idi oğlana qarşı, Zahura qarşı. Ancaq anası danışılarışa baxırdı evə, baxırdı qızıllarıma, baxırdı mənim özümə çox. Mən heç nə bilmirdim ki, bunlar hamısı, yəni ki, qurma olub. Mən imkanıma görə gəlib girmişdi evə. Xoşgül Allahverdiyeva həyat yoldaşı tərəfindən evinin satıldığını və hazırda kiraya mənzildə yaşadığını iddia edir. Onun sözlərinə görə, 2014-cü ildə ailə həyatı qurduğu Allahverdiyev Zaur Mənsimoğlu ona məxsus evi satdıqdan sonra arvadını küçələrdə qoyaraq Rusiya Federasiyasına gedib. Qardaşlarıma demişdim ki, belə bir şey. Qardaşlarım deyir ki, bəs əgər istəyirsənsə, ailə qurmaq, qur. Ancaq evdir, puldur, qızıldır, vermə. Əgər onları hamısını verəcəksənsə onlara, yəni ki, bizim sənə kimi, yəni bacım yoxdur da, yəni ki, çöldə qalanda qaqqını döyümə. Mən qardaşlarımın sözünə qulaq asmadım, çünki sevgi gözümü tutmuşdu. O mənə pul istədi, 23 min dolar, mənim də 23 min dolar pulum var idi. Dedim ki, Zaur, əgər sən, mən sənə pul versəm, çirizində atarız verəcəm, mən sənə ailə qursam da, mən pulu səndən alacam. Sonra məlum olub ki, ərinin ona verdiyi torpaq sənədləri də saxtadır. Polisi göstərdim sənədləri, mənə güldü, dedi ki, xanım, bu fiktivli sənəddir. Axı, mən də bilmirəm fiktivli sənəd nədir. Bu pul söhbətdir, ancaq gedib məhkəmə şikayət edə bilərsiniz. Mən kör pişman çıxdım, gəldim bacım gilə. Getdim dırnaq arası, yəni deyim sizə ki, qaynanam gilə. Deməmiş ki, qaynanam özü yola salıbmış onu. Türkiyə yola salmışdı. Deyir, hə, niyə ağlayırsan ki, deyir. Gələcək də mənə 3 gün deyib gələcəm. 3 gün deyib, 1 həftədir yoxdur. Bu bilirmiş ya, anası mənə gizlədirmiş. Hələ evimi birinci səbəb, yəni dağdan qaynanam oldu. 23 min dolları geri ala bilmədiyi üçün xanım məhkəməyə müraciət edib. Məhkəmənin 2014-cü ildə çıxardığı qərar bugünə kimi qarşı tərəfdən icra olunmuyub. Qanun qüvvəsini almış məhkəmə qətnaməsi mövcuddursa və icra olunmursa, artıq məhkəmə deməli, icra məmuru qanuna müvafiq tədbirlərini görməlidir. Yəni, icra məmuru icra haqqında Azərbaycan Respublikasının qanuna müvafiq olaraq tədbirlər görür. Yəni, belə desək, borcludan pulu tələb eləyir. Hazırda Xoşgül Allahverdiyeva, həyat yoldaşı Zaur Allahverdiyevla boşanma rəfəsindədir. Firuz Asanov, Mürvət Salikoğlu, Rahib Səfərov, Space.